Giyimimiz, hukukumuz biridir. Son illerde Azerbaycan medeniyeti dünya miqyasında yüksek seviyede təbliğ edilir. Bugün paytaxt Bakı ilə yanaşı, regionlarda da müşahidə olunan inkişaf gənc nəslin mənəvi zənginləşməsinə geniş imkanlar açır. Uşaqların təlim tərbiyəsi və onların sağlam böyümələri, hətta onların musiqi istedadlarının üzə çıxarılması diqqət mərkəzindədir. Bu baxımdan Bərdə Şəhər 1 nömrəli Uşaq İncəsənət Məktəbi üçün möhtəşəm binanın tikilib bizlərə istifadəyə verilməsi xüsusi önəm daşıyır. Biz bu gözəl binanın hər cürə şəraitindən istifadə edə bildiyimiz üçün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə xüsusi təşəkkür edirik. Bu gözəl binanın Bərdədə yerləşməsi həmin məktəbin müəllimlərinə bir daha ruh verir. Bugün sentyabr ayının 15-i bilik günüdür. Ölkəmizdə yeni dərs ili başlayır. 2004-cü ilə qədər həmin gün sentyabrın 1-nə təsadüf edirdi. Lakin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanı ilə ölkəmizin bütün təhsil müəssisələrində dərslərin sentyabrın 15-dən başlanması qərarı alınmış, beləliklə həmin gün bilik günü elan edilmişdi. Elə bugün münasibəti ilə Bərdə Regional Mədəniyyət İdarəsinin rəisi Cənab İlyas Hacıyev məktəbimizə təşrif buyurmuşdu. Onu məktəbimizin direktoru Şərifova Nərgiz müəllimə məktəbin həyətində qarşıladı. Bu qarşılamada məktəbin bəzi şagirdləri də iştirak etdi. Bu mehriban insan uşaqların yaxşı oxumaları üçün öz tövsiyələrini verdi. Xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi. Onlar məktəbimizə daxil oldular. Hər zamanki kimi müəllimlər şagirdləri ilə dərslərində idi. O, məktəbin bütün siniflərinin müəllimlərini ziyarət edərək, onları yeni tədris ilinin başlandığı gün münasibəti ilə təbrik edib və müəllimlərə və şagirdlərə dərslərində müvəffəqiyyətlər arzulayıb. Mədəniyyət və Turizm Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti tərəfindən inşaat işləri, hətta Bərdə Şəhər 1 nömrəli Uşaq İncəsənət Məktəbinin yüksək şəraitdə bütün işləri yüksək səviyyədə aparıldığı üçün biz bir daha Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə təşəkkür edirik. Thank you.